Salam əziz uşaqlar, bizim bugünkü mövzumuz mitoz və meyoz bölünmələrinin oxşar və fərqli cəhətləri haqqında olacaqdır. Mitoz və meyoz eukaryot orqanizm hüceyrələrinin bölünmə üsullarıdır. Ümumiyyətlə uşaqlar, mən istərdim ki, bu iki prosesin oxşar və fərqli cəhətlərini deməmişdən əvvəl, gəlin bu proseslərin gedişatı haqqında olan biliklərimizi bir daha yadımıza salaq. Bildiyimiz kimi, hər bir yeni hüceyrə əmələ gələn zaman o böyüyür, inkişaf edir, çoxalır və yeni hüceyrələrə başlanğıc verir. Məhz hər bir hüceyrənin böyüməsi, inkişafı, çoxalması onun həyat dövriyyəsi və yaxud da həyat sikli adlandırmışdıq və müxtəlif hüceyrələrin həyat dövriyyəsi, eləcə də eyni orqanizmin müxtəlif hüceyrələrinin həyat dövriyyəsinin müddəti müxtəlif ola bilər. Məsələn, insanın epitel hüceyrələrinin ömrü 10-15 saat ola bilər, lakin qaraciyər hüceyrələrinin həyat dövriyyəsinin uzunluğu, yəni ömrü 1 ilə qədər davam edə bilər. Gəlin indi mitoz və meyoz bölünmələrin diploid xromosom dəstinə malik olan orqanizmlərin hüceyrəsi üzərində bir daha bu prosesin gedişatını yadımıza salaq. Uşaqlar, mitoz bölünmə somatik bədən hüceyrələrində gedən bölünmə üsuludur. İlkin cinsiyyət hüceyrələri də bu yoldan bölünür və mitoz bölünmənin bioloji əhəmiyyəti ondan ibarət edir ki, bu zaman diploid xromosom dəstinə malik olan ana hüceyrə iki qız hüceyrəyə bölünür və hər bir qız hüceyrə anada olan xromosom dəsti qədər irsi məlumatı olduğu kimi alır. Yəni, hər iki qız hüceyrələrində xromosom dəsti ananın xromosom dəstinə oxşar olur. Və bütün hüceyrələr kimi mitoz bölünən hüceyrələr də bölünməmişdən əvvəl interfaza dövrünə daxil olur. Çünki bilirik ki, hər bir hüceyrənin həyat dövriyyəsi iki mərhələdən ibarətdir, interfaza və bölünmədən. İnter iki ardıcıl bölünmə arasında olan vaxtda biz deyirik. Mitoz nəticəsində əmələ gəlmiş hər bir qız hüceyrə interfazanın presintetik dövrünə daxil olur və bu zaman hər bir xromosom bir DNT molekuluna malik olur. Ona görə də diploid xromosom dəstinə malik olan hüceyrənin xromosom dəstini 2N və orada olan DNT molekullarında sayını 2S ilə və yaxud da xromatidlərin sayını 2S ilə qeyd edəcəyik. Uşaqlara, misal üçün, bir insan hüceyrəsinin mitoz yoluna bölünməsini nəzərdən keçirsək, G1 mərhələsində insanın hər bir xromosom nüvəsində 46 xromosom var və hər birində bir DNT molekul olduğu üçün 46 DNT molekulun olduğunu artıq siz bilirsiniz. İnterfazdan presintetik dövründən sonra sintetik dövründə məhz DNT-nin ikiləşməsi gedəcəkdir. Lakin bu zaman xromosomlar ikiləşmir, hər bir xromosomun içində olan DNT molekulu ikiləşməyə başlayır. Və onun yerə də postsintetik dövrdə hər bir xromosomun daxilində 2 dənə DNT molekulu olduğu üçün bu zaman DNT-nin, yəni xromatidlərin miqdarı 2 dəfə artmış olur və düsturumuz 2N4S ilə yəni qeyd olunacaqdır. Misalımızda isə 46 xromosom DNT molekuluna malik olacaqdır. Sintetik dövrdən sonra postsintetik dövrə daxil olmuş hər bir xromosomun tərkibində 2 DNT molekulu olduğu üçün bu zaman xromosomların sayı dəyişməsə də, yəni 2N olaraq qalsa da, xromatidlərin, yəni DNT molekulun sayı 2 dəfə artdığı üçün 4S olacaq. Misalımızda isə 46 xromosom olacaq, 92 DNT molekulu olacaqdır. Və bildiyimiz uşaqlar, bölünməyən hüceyrədə, yəni interfaza dövründə hüceyrənin nüvəsində biz xromosomu görə bilmərik, o xromatin şəklindədir və onu işıq mikroskopunda ayırt etmək mümkün deyil. Bundan sonra gəlin baxalım görək, mitoz bölünmənin özü, yəni G2 mərhələsini keçirmiş hüceyrə mitoz bölünməyə daxil olanda hansı fazaları keçirdi? Biz bilirik ki, mitoz bölünmənin birinci mərhələsi profaza mərhələsidir ki, burada nüvə pərdəsi əriyirdi, nüvəcik itirdi, xromosomlar spirallaşdığı üçün, DNT molekulu spirallaşdığı üçün xromosomlar qısalırdı, yoğunlaşırdı və işıq mikroskopunda görünməyə başlayır və sərbəst spirallaşmış xromosomlar sitoplazmaya səpələnmiş olurlar.
Artıq bu dövrdə, profaza dövründə G2 mərhələsində ikiləşmiş sentriollar qütblərə çəkilməyə başlayır və bölünmə bətərləri əmələ gəlməyə başlayır. Bizim düsturumuzda isə profaza mərhələsində heç bir dəyişiklik olmayacaq. Düsturumuz elə 2N4S olaraq qalacaqdır. Misalımızda isə 46 xromosom 92 DNT molekul, yəni xromatid olaraq qalacaqdır. Profaza mərhələsindən sonra isə metafaza mərhələsi gəlir. Metafaza mərhələsində də düsturumuz 2N4S olaraq qalacaqdır və misalımızda da elə 46 xromosom və 92 DNT molekulu olacaqdır. Mitozun növbəti mərhələsi anafaza mərhələsidir ki, bu zaman iki xromatidli xromosomlar, hansı ki, hər qütbdən onlara bir bölünmə bətəri birləşmişdir. Bölünmə bətərlərinin qısalması nəticəsində onların xromatidləri sentromerdən qırılır və eyni DNT molekulunun biri hüceyrənin bir qütbünə çəkilir, digəri də hüceyrənin digər qütbünə çəkilir. Və məhz anafaza mərhələsində xromatidlər sentromerdən qırıldığı andan hərəsi bir qız xromosom hesab olunduğu üçün anafaza mərhələsində bizim xromosom dəsti hüceyrədə 2 dəfə artmış olacaqdır və 4N4S ilə qeyd olunacaqdır. Misalımızda isə 92 xromosom, 92 DNT molekulu olacaqdır. Növbəti mərhələmiz isə bizim telofaza mərhələsidir ki, telofaza mərhələsində artıq eyni bir homoloji xromosomun yarısı hüceyrənin bir qütbünə yığılıb, digəri də digər qütbünə və burada növə təzədən əmələ gəlməyə başlayıb. Profazda gedən proseslərin tam əksi prosesləri burada gedir. Spirallar açılmağa başlayır və yəni karyokinez, yəni nüvənin bölünməsi prosesi burada nəhayətlənir və əmələ gəlmiş hər bir nüvədə ana hüceyrədə olduğu qədər xromosom olacaqdır. 2N2S, yəni hər birində 2N2S. Misalımızda isə 46 xromosom, 46 DNT hər birisinin nüvəsində olacaq və sonuncu sitokinez prosesidir ki, artıq biz bu haqda keçən dərslərimizdə danışdıq ki, bu artıq sitoplazmanın bölünməsi prosesidir. Uşaqlar, gəlin indi meyoz prosesinin gedişatını və əhəmiyyətini yadınıza salaq. Meyoz bölünmə nəticəsində yadınızdadırsa, biz bilirdik ki, hər bir diploid xromosom dəstinə malik olan hüceyrə iki ardıcıl meyoz keçirdir, meyoz 1 və meyoz 2 və bunun nəticəsində bir hüceyrədən 4 hüceyrə əmələ gəlir. Lakin burada meyoz sözünün mənası azalma deməkdir. Ana hüceyrədə olan xromosom dəsti hər bir hüceyrədə 2 dəfə azalmış olur. Yəni 2N2S hər bir hüceyrəyə NS-yə yəni düşür və bu da cinsi hüceyrələrin əmələ gəlməsində mühüm rol oynadığını artıq siz bilirsiniz. Mitoz prosesində olduğu kimi, meyoz prosesində də hər bir ilkin cinsi hüceyrə interfaza dövrünü keçirir və bu zaman diploid xromosom dəstinə malik olan hüceyrə, hansı ki 2N2S xromosom dəstinə malikdir, interfazanın S mərhələsində DNT-nin ikiləşməsi nəticəsində bu zaman xromatidlərin, DNT-nin miqdarı artır, lakin xromosomlar artmır və G2 mərhələsində də, məhz interfazanın G2 mərhələsində də 2N4S tərkibi ilə hüceyrə meyoz bölünməyə daxil olur. Daha dəqiq desək, meyoz 1-ə daxil olur. Profaz, meyoz 1-in profaza 1-ində mitozun profazasında olduğu kimi eyni proseslər gedir. Nüvə pərdəsi əriyir, nüvəcik itir, DNT-nin spirallaşması nəticəsində xromosomların yoğunlaşması və onların işıq mikroskopunda görünməsi başlayır. Və lakin meyozda mitoz prosesində getməyən xüsusi hüceyrənin keyfiyyət dəyişkənliyinə gətirib çıxardan konyugasiya və krasingovi prosesləri baş verir. Konyugasiya prosesi nədir uşaqlar? Bu zaman hüceyrədə olan homoloji xromosomlar
Hər bir cüt bir-birinə yaxınlaşır. Məhz homoloji xromosomların bir-birinə yaxınlaşması konyugasiya adlanır və bu prosesin getməsi mütləqdir. Bütün homoloji cütlər arasında bu proses gedir və bu zaman ola bilsin ki, homoloji xromosomların bir-birinə yaxınlaşması zaman onlar arasında gen mübadiləsi geçsin. Və bu gen mübadiləsinin getməsini isə biz crossingover deyirik. Lakin yadda saxlayın ki, crossingoverin getməsi, yəni gen mübadiləsinin getməsi mütləq deyil. Burada gedə də bilər, getməyə də bilər. Sadəcə crossingoverin getməsi yeni gen kombinasiyanın yaranmasına gətirib çıxardır. Profaza birdən sonra metafaza bir prosesi gələcəkdir və metafaza bir də məhz mitozun metafazasından fərqli olaraq burada homoloji xromosomlar cüt-cüt ekvator boyu düzülür. Əgər yadınızdasa biz qeyd elədik ki, mitoz bölünmədə, hüceyrələrdə homoloji xromosomlar tək-tək düzülmüşdürlər və hər bir qütbdən bir bölünmə vətəri birləşir. Lakin yadınızdasa dedik ki, mitozda eyni bir xromosoma hər qütbdən biri olmaqla iki bölünmə vətəri birləşirdi. Və düsturumuzda dəyişiklik olmayacaq. Yəni sadəcə sitoplazmaya səpələnmiş xromosomlar ekvator boyu düzülüblər. 2N4S olaraq qalacaqdır. Metafaza birdən sonra anafaza bir mərhələsi gələcəkdir və burada iki xromatidli, yəni iki DNT molekulasına malik olan bütöv xromosom qütbə çəkiləcəkdir. Lakin mitozun anafazasında xromatidlər sentromerdən qırılmışdılar və hərəsi bir qız xromosom hesab olunduğu üçün xromosomların sayı 2 dəfə artmışdı və 4N ilə qeyd eləmişdik. Lakin meyozun anafaza birində isə homoloji xromosomların hərəsi bir qütbə çəkilir və bu zaman onun düsturda heç bir dəyişiklik baş vermir, 2N4S olaraq qalacaqdır və birinci telofazanın sonunda bir hüceyrədən iki hüceyrə yaranacaqdır və əmələ gələn hər bir hüceyrənin nüvəsində homoloji xromosom dəstinin yalnız yarısı, yəni haploid xromosom dəsti düşəcək, yəni eyni. Çünki qütblərə hər homoloji xromosomlardan biri düşmüşdü. Və hər bir homoloji xromosomun da içərisində iki DNT molekul olduğu üçün, yəni xromatidlər iki olduğu üçün düsturumuz N2S olaraq qalacaqdır. Bundan sonra qısa bir interfaza dövrü keçirdəcək hüceyrə, lakin bu interfaza dövründə DNT-nin ikiləşməsi baş verməyəcək. Çünki uşaqlar artıq nüvəyə düşmüş hər bir xromosomun daxilində ikiləşmiş DNT molekulları var. Artıq burada DNT-nin yenidən reduplikasiyasına ehtiyac yoxdur. Və iki hüceyrə, hansı ki telofaza birin nəticəsində əmələ gəldi, onların hər ikisi meyoz 2-yə daxil olur. İkinci profaza da elə mitozda olan proseslər gedir, nüvə pərdəsinin əriməsi, nüvəciyin itməsi və bu zaman homoloji xromosomlar onsuz da hüceyrədə tək-tək qalıbdır. Onlar sitoplazmaya səpələnirlər və bölünmə vətərləri əmələ gəlməyə başlayır. Düsturumuzda dəyişiklik yoxdur, N2S olaraq qalacaqdır. İkinci profazadan sonra hüceyrə ikinci metafazaya daxil olur ki, bu zaman homoloji xromosomların, haploid xromosomlar hərəsi ekvator boyu düzülür və onların hər birinə mitozdakı kimi hər qütbdən biri olmaq şərti ilə iki bölünmə vətəri birləşir onların sentromerinə. Düsturumuz isə N2S olaraq qalır. Anafaza mərhələsində mitozun anafazasında olduğu kimi qütblərə bir xromatidli yarım xromosomlar çəkilir. Çünki bölünmə vətərlərinin qısalması nəticəsində xromatidlər sentromerdən qırılırlar. Və onlar qırıldığı andan hərəsi bir qız xromosom hesab olunduğu üçün xromosomların sayı 2 dəfə artır və düsturumu isə 2N2S olacaqdır. Yəni 2 dəfə artmış olacaqdır hər bir hüceyrədə. Və əmələ gəlmiş həmin xromatidlər hüceyrənin qütblərinə doğru çəkilirlər. Və meyozun sonuncu fazası ikinci telofazada qütblərə çəkilmiş xromosomlar artıq spiralları açılacaq telofazada və nəticədə həmin iki hüceyrələr, iki dənə hüceyrə hansı ki telofaza birin sonunda əmələ gəlmişdir, onlar meyozun sonunda özləri də bölünərək 4 dənə haploid xromosom dəstinə malik olan hüceyrəyə başlanğıc verəcəklər. Təbii ki, uşaqlar, siz bilirsiniz ki, meyoz bölünmənin cinsi çoxalmada böyük əhəmiyyəti var.
Çünkü diploid kromozom dəstinə malik olan orqanizmlərdə gametlərin haploid kromozom dəstinə düşməsinin əhəmiyyəti odur ki, məhz mayalanma anında gametlər birləşəndə zigotda yenidən növə xas olan kromozom dəsti, yəni 2N2S kromozom dəsti bərpa olunacaqdır. Uşaqlar, mitoz və meyoz bölünmənin gedişatını yadımıza saldıqdan sonra gəlin indi baxaq görək ki, bu iki bölümə arasında hansı oxşar cəhətlər var. Hər iki proses nəticəsində hüceyrələrin sayı artır, sentriollar ikiləşir. Təbii ki, bu heyvan hüceyrəsi isə sentriollar ikiləşir, çünki biz bilirik ki, ali bitki hüceyrəsində sentriollar yoxdur. Sitoplazma bölünür, yəni istər bu mitozda, istərsə meyozda növə karyokinez qurtardıqdan sonra hüceyrənin bölünməsi, yəni sitokinez gedir. Və çoxalmada hər ikisi əhəmiyyətlidir. Mitoz bölünmə qeyri-cinsi çoxalmada, yəni rol oynayır. Meyoz bölünmə isə cinsi çoxalmada qamətlərin əmələ gəlməsi zamanı, yəni heyvan orqanizmində mühüm rol oynayır. Eyni zamanda burada bölünmə bətərləri həm mitozda, həm meyozda formalaşır və hər ikisində interfazada DNT-nin replikasiyası baş verir, yəni DNT-nin ikiləşməsi baş verir. Bəs bu iki bölünmə arasında fərq nədən ibarətdir? Təbii ki, uşaqlar, yadda saxlamaq lazımdır. Somatik hüceyrələrdə və ilkin cinsi hüceyrələrdə mitoz bölünmə getdiyi halda heyvan orqanizmlərində qametlərin əmələ gəlməsi bu yolla baş verir. İkincisi, mitoz bölünmə nəticəsində bir hüceyrədən iki hüceyrə yaranırdı. Meyoz bölünmə nəticəsində isə bir hüceyrədən dörd hüceyrə yaranırdı. Mitoz bölünmə nəticəsində yaranmış hər bir qız xromosom ana hüceyrədə olduğu qədər xromosom dəstinə malik olurdu. Lakin meyoz bölünmə nəticəsində yaranmış hər bir qız hüceyrələr ana hüceyrənin xromosom dəstinin yarısına yəni malik olur. Mitoz bölünmə çoxalma, böyümə və inkişafı təmin edir, lakin meyoz bölünmə yalnız çoxalmanı təmin edir. Əgər mitoz bölünmədə biz profaza mərhəzəsində demişdiksə ki, Crossing-over konyugasiya prosesləri baş vermir, bundan fərqli olaraq meyoz bölünmədə birinci profaza mərhələsində homoloji xromosomların konyugasiyası baş verirdi və Crossing-over, yəni gen sahələrinin yer dəyişməsi baş verə bilirdi. Mitoz bölünmə antagenezin sonuna qədər davam etdiyi halda meyoz bölünmə isə yalnız cinsi yolla çoxala bildiyi dövrə qədər yəni bu proses baş verə bilir. Mitoz nəticəsində yaranmış hüceyrələr uzun ömürlü olduğu halda meyoz nəticəsində yaranmış hüceyrələr isə az ömürlü olurlar. Yəqin ki, yadınızdadır, insan orqanizmində yumurta hüceyrənin yaşama müddəti 12-24 saatdır, spermatozoidin isə yaşama müddəti 2-4 gündür. İnşallah mitozun ana fazasında qütblərə hər bir xromosomun xromatidləri çəkildiyi halda meyozun birinci anafazasında qütblərə iki xromatidli tam xromosomlar çəkilirdi. Yalnız anafaza 2-də qütblərə bir xromatidli yarım xromosomlar çəkilirdilər. Və yadda saxlayırıq ki, mitoz yolla bölünən hər bir hüceyrə yenidən mitoz bölünməyə daxil ola bilər. Yəni, mitozla bölünə bilər, lakin meyoz nəticəsində yaranmış hüceyrələr artıq yenidən meyoza daxil ola bilmirlər. Və Crossing-over konyugasiya prosesləri mitozda getmədiyi üçün bu bölünmə heç bir irsi müxtəlifliyə səbəb olmur, lakin meyoz bölünmə isə yeni-yeni irsi müxtəlifliklər yaradır. Uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını qeyd etməyi unutmayın. Sağ olun, gələn görüşlərə qədər. Salam, əziz şagirdlər. Keçdiyimiz dərslərdə polimerlərin sənayedə və məişətdə geniş istifadəsi ilə tanış olduq. Polimerlərin geniş istifadəsi onların müxtəlif fiziki və kimyəvi xassələrinə əsaslanırdı. Polimerlərin əsas kimyəvi xassələri onların kimyəvi davamlılığı olmalarıdır. Polimerlər kimyəvi davamlılıqlarına əsasən ətraf mühitdə çirklənmələr əmələ gətirirlər. Bugün sizlərlə bu çirklənmənin nədən ibarət olduğunu və ətraf mühiti bu çirklənmələrdən necə mühafizə edəcəyimizi öyrənəcəyik. Qeyd etdiyimiz kimi, polimerlər kimyəvi davamlı birləşmələrdir. Yəni, polimerlər asanlıqla reaksiyaya girmirlər, günəş işığından və ya istiliyin təsirindən, oksigenin təsirindən təbiətdə parçalana bilmirlər. Bunun nəticəsində
təbiətdə polimerlərin istifadəsindən sonra tullantı olaraq atılması nəticəsində çox ciddi polimer çirklənməsi əmələ gəlir. Bu polimer çirklənməsi müasir sivilizasiyanın ən böyük problemlərindən biridir. Bu çirklənmənin qarşısını almaq üçün müxtəlif təmizlənmə metodlarından istifadə olunur. Bu metodların ən birinci metodu yandırılma metodudur. Yəni, polimerlər tullantı şəklində atıldıqda çox vaxt qarışıq şəklində olurlar və bu polimerləri sinifləndirmək, ayırmaq çox çətin olur. Bu 60-85%-ə qədər çirklənmiş və qarışıq polimerləri yandırmaqla ətraf mühitdən uzaqlaşdırmağa çalışırlar. Yandırmanın nəticəsində ətraf mühitə çox ciddi miqdarda karbondioksid atılmış olur ki, karbondioksid qazı və karbondioksidlə birlikdə reaksiya məhsulu olan su istixana effekti yaratmış olur. Keçən dərslərdən görmüşdük ki, polimerlər əsas etibarı ilə neft xammallarından alınan, yəni sintetik maddələr, polietilen, polipropilen, polistirol kimi maddələrin məhsullarıdır. Və bu məhsullar yandırıldıqda ətraf mühitə çox ciddi şəkildə karbondioksid və su buxarı çıxdığı üçün bu çirklənməni neft mənşəli çirklənmələrə aid edirlər. Bundan əlavə, polimerlərin yanması nəticəsində ətraf mühitə müxtəlif kimyəvi maddələr atılmış olur. Bu maddələrə nümunə olaraq karbondioksid, xlorid turşusunu, kükürt qazını və ya dioksin maddəsini nümunə göstərə bilərik. Bu maddələr yüksək termodavamlı maddələrdir. Xüsusilə dioksin maddəsi kanserojen maddədir və 1000 selsidən aşağı temperaturlarda çox çətinliklə parçalanır və ya heç parçalanmır. Bunun üçün yandırılma prosesi çox ciddi nəzarət altında və yüksək temperaturlarda aparılır. Daha sonra yandırılmadan ayrılan qazlar filtrlərlə təmizlənir ki, ətraf mühitə qeyd etdiyimiz zəhərli buxarlar buraxılmasın. Ətraf mühitin polimerlərdən çirklənməsinin qarşısının alınmasının ikinci ən önəmli metodu isə təkrar emal metodudur. Təkrar emal metodu polimer tullantılarının təxminən 10%-ni əhatə edir. Bunun əsas səbəbi isə bu metodun çox bahalı metod olmasıdır. Tullantılardan sadəcə təmiz formada ayrıla bilən polimerləri təkrar emala göndərmək mümkündür. Təkrar emal üzrə Cənubi Koreya və Avropa ölkələri daha öndədirlər. Gəlin, istifadə olunduqdan sonra ətraf mühitə atılan plastik butulkalardan təkrar emal vasitəsilə nələr alına biləcəyini kiçik bir video ilə incələyək. Bu, hamımıza tanış olan plastik butulkadır. Plastik butulka təkrar emal zamanı qətiyyən olduğu kimi istifadə olunmur. O, artıq bir tullantıdır və təkrar emal prosesinə tabi tutulmalıdır. Plastik butulkalar əsas etibarilə polietilen terfitalat maddəsindən əmələ gəlir. Polietilen terfitalat quruluşu təkrar emal zamanı bir neçə formada emal edilir. Gördüyümüz kimi, tullantı mərkəzlərində ayrıldıqdan sonra xırdalanması və onların təkrar emala göndərilməsidir. Baxın, bu gördüyümüz təkrar emal müəssisəsində gələn tullantılar sinifləndirilir və bu tullantıların içindən polietilen, yəni butulkalar ayrılmış olur. Ayrılan butulka maddəsi polietilen terfitalatın üzərinə hidroxlorid turşusu kimi maddələrlə reaksiyaya girir və nəticədə polivinil xlorid kimi sənayedə geniş istifadə olunan maddələr alınır. Gördüyümüz kimi bu proses həm mexaniki, həm də avtomatlaşdırılmış metodlarla həyata keçirilir. Təkrar emalın ikinci məhsulu isə liflərdir. Yəni, polietilen terfitalat maddəsi təkrar emal olunur və süni liflər əldə edilir. Burada qısa şəkildə bu emal prosesinin mərhələləri göstərilib. Butulka təmizləndikdən və ayrıldıqdan sonra kiçik parçalara ayrılır, istilikdə əridilir və ipliklərə çevrilir. Əmələ gələn ipliklər isə toxuculuq sənayesində istifadə olunur. Gəlin, daha dəqiqliklə prosesi müşahidə edək. Birinci prosesdə olduğu kimi, yenə tullantılar tullantı mərkəzlərində mexaniki yollarla ayrılır, daha sonra isə polyesterə çevrilir və əmələ gələn liflər isə
daha sonra toxuculuq sənayesində istifadə olunur. Başlanğıcda butulka olaraq ətraf mühitə atılmış olan polimer tullantısı daha sonra gündəlik həyatda polivinil xlorid kimi və ya lif kimi istifadə oluna bilər. Beləliklə, təkrar polimer istehsalına ehtiyac qalmadan sənayenin və məişətin ehtiyacı olan müxtəlif maddələr əldə edilmiş olur. Ətraf mühidin polimerlərdən mühafizəsinin digər effektiv yolu isə bioloji mənşəli polimerlərin istifadəsidir. Bioloji mənşəli polimerlərin xüsusiyyəti nədir? Bioloji mənşəli polimerlər təbiətdə rahatlıqla parçalana bilən polimerlərdir. Bu polimerlərin əsas xammalı selulozadır. Selulozanın müxtəlif kimyəvi proseslər nəticəsində çevrilmələrindən bioloji olaraq parçalana bilən, yəni təbiətdə təbii yollarla parçalana bilən polimerlər istehsal edilmiş olur. Selluloz əsaslı polimerlər 50 sutkada 60%, 80 sutkada isə 90%-ə qədər parçalanmış olur və ətraf mühit qorunmuş olur. Belə polimerlərə yaşıl polimer və ya ətraf mühitlə dost polimerlər deyilir və nəticədə polimerlərin istifadəsi ətraf mühitə, planetimizə ziyan verməmiş olur. Deyə bilərik ki, 2 ay ərzində tullantı şəklində atılan polimerlərin çox hissəsi istifadə edilmiş olur. Qulaq asdığınız üçün təşəkkür edirəm. Evdə qalın, sağlam qalın. Good morning, dear friends. Welcome to our online English lesson again. Today, our last lesson will be devoted to the revision. So, together with you, we'll have a short trip to our lessons, and so we'll see which topics and materials we have taken together with you. As you remember, we started our online lesson with talking about fashion and style, and here that our main focus was looking good, and looking good gave us opportunity to speak about the words going together with self. The words going together with self, of course, not all of them, but some of them can identify, define our characters, and some of them are about our appearance. What about the words with self? Self-conscious, self-critical, self-confidence, self-image, self-centered, self-pity, self-esteem, and self-confident, they are about our characters. And the characters reveals our appearance as well. You see that that our appearance and characters are closely connected with each other. For example, when we are just self-esteemed, that's from our appearance, it is seen that we highly appreciate ourselves. That if we have the character of self-pity, that's our appearance immediately reveals us that I am afraid of doing something, or I am afraid of making decision. I need the others to help me. What about self-critical? I criticize myself. I am my own critic, and I always try to find something not bad, but that any mistake in my behavior or in my appearance. To be self-critical person is very good, because it helps us to do better. To do better, for example, to do better than yesterday, or tomorrow we think that everything will be better than today. Self-confidence, if we don't have this feeling, we can't do anything. For example, in front of you, you have your final and admission exams as well. If you don't feel any self-confidence, how will you do your tests? That you know that you know it. If you know that you know it, so go ahead and decide which version is the correct version or is the right version.
And when we spoke about looking good, we try to find the differences between suit, fit and match. If you remember, suit is that someone's opinion. For example, I said that this dress suits you very well. And fit, it means that it is the appropriate size. And match, they are the same either in color or in size. Then we spoke about the differences between put on, wear and dress. And I'm sure that you remember that put on is transitive and wear is also transitive, while dress is intransitive verb. So we don't use any object after dress. We never say she dressed, for example, her jacket. We say that she put on her jacket. But what about she dressed very smartly? When our reading material was recycling clothes, as you remember, we spoke about that recycling clothes steps. There are four main steps of recycling clothes. Do you remember them? Yes, I'm sure that you remember. They are collecting, then selecting, sorting and delivering. And our next material, I mean reading material, was describing of the any part of our country or describing the places of interest in our country or in the world. Yeah, that here we had to know about the way and the structure of descriptive writing. As you remember, we mentioned that there are five main steps of descriptive writing. They are brainstorming, and after brainstorming comes clustering. Then structure, we think about the structure, how to write it. And content, of course, that is really very interesting, which adjectives to be used and which expressions to be used here. And then first draft, and then checking your work. And we mentioned that when we write descriptive writing, we mainly use adjectives. So that's why we have to find the appropriate adjectives for each step. If we have already worked with adjectives, so it means that we can describe the place that we are going to write about, and our descriptive writing will be successful. And our last topic that we have discussed with you was welcome to Azerbaijan. How to say people welcome to Azerbaijan, and when we say welcome to Azerbaijan, which parts of Azerbaijan and which wonders of Azerbaijan to present and then to give into our foreigners consideration, and then to create a very big interest among the visitors and among the foreigners to come and to visit our sunny Azerbaijan. And then you learned, if you were asked to make a presentation, how to prepare the presentation and which questions to be asked for your presentation, and how to greet your friends and where to take your friends, and what about our kitchen, that's which food to treat them, and which parts of Azerbaijan and which natural wonders to advise them to visit. Dear friends, as you know, today 1 billion people all over the world speak English. They use English to communicate, and English has become the language of communication and language of business, and at the same time language of education. If you know English, it will open the big horizons in front of you, that you will be able to apply for foreign education programs, and that your English will help you to be the finalist of these programs and international education programs, and you will be able to continue your education abroad in Europe or in the United States or in other parts of the world, of course, if your English is okay. So what to do in order to improve our English? So dear friends, if you want to improve your English, if you want to become a very good communicator in this language, now please
Try to be much more practical. Use different resources. Today we have too many resources in order to improve our English. So I'm sure that you will use these resources and you will think about how to make your future bright and to go abroad, to take your education there, to gain some experience, so again, to come back, to return back to our country and to be very useful for the future of your country. You are very excited today because in July, you will have your admission exams. I wish all of you good success and I wish all of you to be successful and to be and very useful for our country. So as it is our last lesson, I want to say goodbye, dear friends, and I do hope to see you in different positions, in different places. Wherever you are, be really useful and be devoted to your native country. Bye. Salam əziz şagirdlər. Bugünkü mövzumuz 11-ci sinif ümumi tarixdən müasir dövrdə dövlətlər arası münasibətlər və mədəniyyət mövzudur. Soğuq müharibə bitdikdən sonra dünyada sosial-iqtisadi vəziyyət dəyişdi. Qloballaşma vəziyyəti başlandı və terrorizm siyasəti dünyada təhlükəyə çevrildi. Soğuq müharibə dövrü ilə soğuq müharibədən sonrakı dövrü müqayisə etdikdə Soğuk müharibə dövründə iqtisadi saha ikinci dərəcəli saha sayılırdı. Hərbi saha isə birinci dərəcəli saha idi. Lakin müharibədən sonraki dövrdə iqtisadi saha birinci dərəcəli, hərbi saha isə ikinci dərəcəli sahaya çevrildi. Müharibə dövründə BMT Təhlükəsizlik Şurasının dünya dövlətlərinə təsiri az idi. Lakin müharibədən sonraki dövrdə isə BMT Təhlükəsizlik Şurasının təsiri güclənməyə başladı. 1991-ci ildə Körfəz müharibəsi başlananda ABŞ prezidenti George Bush'un yeni dünya nizamı anlayışını işlətməsi dünyada tək qütblü siyasi sisteminin yaranmasını göstərirdi. 91-ci ildən 2000-ci ilə qədər başı özünün daxili vəziyyətinə, iqtisadi vəziyyətinə qarışdığı üçün Rusiya Avrasiyada siyasi sistemdə əhəmiyyətli rol oynaya bilmirdi. Ona görə də ABŞ Körfəzdə Balkanlarda BMT vasitəsilə öz siyasətini gücləndirməyə çalışırdı, dünya liderinə çevirməyə çalışırdı və beləliklə dünyada tək qütblü siyasi sistem yaradılmağa başladı. Lakin bu sistem 2011-ci il 11 sentyabrə qədər davam etdi. Çünki həmin gündə ABŞ-ın əhəmiyyətli dərəcəli iki binası, Pentagon və Dünya Ticarət Mərkəzi terrorçular tərəfindən vuruldu. Bu hadisə ABŞ-ın dünyadakı imicinə, beynəlxalq səviyyədəki imicinə böyük zərbə vurdu. Beləliklə, tək qütblü siyasi sistem dağılmağa başladı. ABŞ-dan başqa Rusiya, Çin, Hindistan, Avropa Birliyi, Yaponiya kimi ölkələrdə dünya siyasət tarixində əhəmiyyətli rol oynamağa başladılar. Beləliklə, ABŞ-ın dünyadakı siyasi sistemini məhdudlaşdırmağa başladılar. Bu zaman dünya ölkələri nüfuz dairələrini genişləndirməkdə davam edirlər. 2008-ci ildə Rusiya Gürcüstana hərbi müdaxilə etdi. Qərb yönümlü Gürcüstanın harayına heç bir qərb ölkəsi gəlmədi. Nə ABŞ, nə də ki Avropa dövlətləri yalnız siyasi bəyanət verməklə, münasibət bildirməklə kifayətləndilər və bununla da dünyada tək qütblü siyasi sistem rəsmən başa çatmış oldu. Rusiyada dünyada siyasi arenada böyük rol oynamağa başladı. Müharibədən sonra qloballaşma anlayışı tez-tez istifadə edilən anlayışa çevrildi. Həm elmi texnoloji, həm iqtisadi inkişaf nəticəsində dünya ölkələri, dünya dövlətləri bir-birilə bağlılığı artmağa başladı. Ona görə də hər hansı bir kiçik hadisə dünyada baş verərsə, bütün dünya ölkələrinə, bütün dünya dövlətlərinə təsir etməyə başladı. Eləcə də bundan əvvəl danışdığımız Rusiya-Gürcüstan məsələsi. Əslində, bu müharibə bir regional məsələ idi, lakin qlobal hadisə sayılmağa başladı. 2010-cu ilə isə dünyada Ərəb Baharı adlı üsyanlar başlandı. Tunisdə başlanan bu üsyan Misirdə,
Liviyada, Suriyada devam etmeye başladı. Bu üsyanların esas səbəbləri isə bu ölkələrdəki diktatura rejimi idi. Global dövlətlərin müdaxiləsi nəticəsində bu ölkələrdə əslində heç də demokratiya bərqərar olmadı. Hal-hazırda da bu ölkələrdə siyasi sabitsizlik, xaos hökm sürür. Hal-hazırda İraqda, Suriyada vətəndaş müharibələri devam edir. Minlərlə insanlar öldürülür, öz yurd yuvalarından didərgin salınır. Müharibədən sonra dünya mədəniyyət sistemi də dəyişməyə başladı. Dünyanın incəsənət mərkəzi Paris sayılırsa, müharibədən sonra isə artıq New York bu vəzifəni üzərinə götürməyə başladı. Müharibədən əvvəl Almaniyadan ABŞ-a beyin axını baş vermişdi. Bu nəticəsində də Amerikada sonraki illərdə elmi texnoloji inkişaf baş verdi. Müharibə dövründə ölkədə kompüter sistemi yaradılmağa başlandı. Daha sonra dünyada raket texnologiyasında yeniliklər yarandı. Belə ki, 1957-ci ildə dünyada ilk süni peç SSR tərəfindən kosmosa göndərildi. 1961-ci ildə isə SSR kosmonavtı Yuri Gagarin dünyada ilk dəfə yerin ətrafında fırlana bildi. Müharibədən sonra dünya ədəbiyyatı da inkişaf etmişdir. Müharibədə iştirak etmiş və yaralanmış Ernest Hemingway 20-ci əsrin böyük yazılarından biridir. Onun Qoca və Dəniz əsəri 1954-cü ildə Nobel mükafatına layiq görülmüşdür. 20-ci əsrin böyük türk yazılarından biri Çingiz Aytmatovdur. Çingiz Aytmatov türk dünyasının mədəniyyətini dünyaya tanıtmışdır. Onun əsərlərindən olan Gün Var Əsrə Bərabər əsəri dünyada məşhur əsərlərdən biridir. 1950-ci illərdə dünyada yeni musiqi cərəyanı, rock cərəyanı yarandı. Rock musiqisi qərbdəki xalq musiqisi ilə klassik musiqinin birləşməsi, sintezi nəticəsində yaranmışdı. Əslində bu musiqinin məzmununda etiraz fəlsəfəsi dayanır. İrqi ayrı seçkiliyə qarşı afro-amerikalıların səsləri bu musiqi vasitəsilə çatdırılmağa başlamışdı. Rock musiqisinin 50-ci illərdəki əfsanəvi nümayəndəsi Elvis Presley'ni göstərmək olar. Bu zaman Beatles qrupu da gənclər arasında kulta çevrilmişdir. Bu qrupu 20-ci əsrin Mozartı adlandırırdılar. Bugünkü dərsimiz bu qədər, əziz şagirdlər. Sağ olun, sizə uğurlar arzu edirəm. Salam dəyərli şagirdlər. Bugünkü dərsimiz Türk Dünyası Birliyi və Azərbaycanın iqtisadi mədəni əlaqələri ilə bağlı olacaq. Bu dərs sayəsində siz Türk dünyasının kartografik təsvirlər üzərində fiziki iqtisadi səciyyəsini verəcək, iqtisadi göstəricilər üzərində hesablama aparacaq, həm də Türk dövlət və qurumlarının iqtisadi münasibətlərinin onların inkişafına təsirlərini müəyyən etməyi bacaracaqsınız. Bugünkü dərsimiz sizin praktik bacarıqlarınıza həsr olunub. Bu dərsdə isə mən müəyyən informasiya verməklə sizin bu bacarıqlarınıza dəstək olacağım. İstəyirəm ilk öncə sizə Türk dünyası ölkələri və qurumları haqqında müəyyən məlumatlar verim. Bunun üçün biz Türk dünyasının xəritəsinə nəzər salaq. Türk dünyasına daxil olan 6 müstəqil dövlət mövcuddur. Bu dövlətlərə Türkiyə, Azərbaycan, Qazaxıstan, Türkmənistan, Özbəkistan və Qırğızıstan aiddir. Müstəqil Türk dövlətləri ilə yanaşı, eyni zamanda başqa dövlətlərin tərkibində olan qeyri-müstəqil Türk qurumları da vardır. Gəlin baxaq görək, onlar hansılardır. Rusiya ərazisində 3 əsas regionda türk dilli dövlətlər yayılmışdır. Belə ki, Şimali Qafqaz regionunda Qaraçay-Çərkəz, Kabarda-Balkarıstan respublikaları, Volqa-Ural regionunda Çuvaş, Tatarıstan və Başqırdıstan respublikaları, Sibir regionunda Tıva, Xakasiya, Altay respublikaları və Uzaq Şərqdə Saxa-Yakutiya respublikası yerləşir. Bundan başqa Moldova ərazisində olan Qagauziya ərazisi həm də yalnız Türkiyənin müstəqil dövlət kimi tanıdığı Şimali Kipr Türk Respublikası aiddir. Çinin ərazisində olan Sinsizyan Uyğur Muxtar rayonu da Türk dünyasına daxildir. Türk dünyasının ümumi coğrafi səciyyəsinə gəlin nəzər salaq. Türk dünyasının ümumi sahəsi təxminən 12 milyon kvadrat kilometrdir. Bu da yer kürəsinin quru sahəsinin 8,1% deməkdir. Ümumi əhalisi isə 250 milyon nəfərdən çoxdur. İnkişaf səviyyələrinə nəzər salsaq,
Ölkələrin içərisində Türkiyə yeni sənayeləşən ölkə, qalanları isə inkişaf etməkdə olan ölkələrdir. Burada fərqli dinlərə sitayiş edən türk dilli xalqlar mövcuddur. Əvvəlki xəritədə göstərdiyimiz ərazilərdən başqa türklər dünyanın fərqli ölkələrində də məskunlaşmışlar. Və biz türklərin məskunlaşdığı ölkələrə gəlin diqqət yetirək. Asiya qitəsində, İranda, Əfqanistanda, İraqda, Suriyada, Gürcüstanda müxtəlif türk xalqları yaşayır. Avropada isə Bolqarıstan, Rumuniya, Yunanistan, Ukrayna, Moldova, Macaristan, Litva, Rusiya kimi ölkələrdə türk dilli xalqlar məskunlaşmışlar. Bu slaydda isə biz türk dilləri ailəsini görürük. Türk dilləri ailəsinin 4 əsas qolu mövcuddur. Oğuz qolu, bura Türkiyə türkləri, Azərbaycan türkləri, Qaqauzlar, türkmənlər, türkmanlar, Aksika türkləri və Kırım tatarları aiddir. İkinci qolumuz Qıpçaq qoludur. Bura Qazaqlar, Qaraqalpaqlar, Qumuqlar, Qırğızlar, Altaylar və Noqaylar aiddir. Üçüncü qrupa Uyğurlar aiddir. Uyğurlara Özbəklər, Salarlar, Sarı Uyğurları, Tıvallar, Şorlar, Kamasin Tobollar, Baraba Tatarları, Çulum Tatarları, Kumandılar, Kızıllar, Xakaslar, Dolqanlar, Telengitlər, Teleutlar və Çiğillər aiddir. Bulqar qrupuna isə Tatar, Başqırt, Çuvaş, Qaraçaylılar, Karayimlər və Balkarlar aiddir. Türk dünyasının əsas relief göstəriciləri isə bu slaydda öz əksini tapmışdır. Ərazilərin ümumi mütləq maksimum nöqtələri və minimum yüksəklikləri burada göstərilib. Müstəqil türk dövlətləri içərisində mütləq maksimum nöqtə Qələbə piki hesab olunur, hündürlüyü 7439 metrdir. Qırğızistan dövlətinin ərazisində yerləşir. Qurumların içərisində isə Sinsizyan Uyğurun ərazisində yerləşən Çoqori zirvəsidir ki, hündürlüyü 8611 metrdir. Mütləq minimum nöqtələri isə Qazaxıstan ərazisində yerləşən Qaragiyə çökəkliyi mənfi 132 metr və qurumlar içərisində isə Sinsizyan Uyğurun ərazisində olan Turfan çökəkliyidir ki, mütləq yüksəkliyi mənfi 154 metrdir. Ölkələr və onların ən hündür zirvələri və bu türk dünyasına aid olan vulkanlar bu slaydda aydın şəkildə görünür. Türk dünyasına aid olan ölkələr təbii şəraitinə görə də müxtəlifdir. Türk dünyası ölkələri və qurumlarının ərazisində formalaşan iqlim qurşaqlarına subtropik aralıq dənizi və kontinental iqlim qurşaqları və mülayim iqlim qurşağının kontinental, kəskin kontinental iqlim vilayətləri eyni zamanda subarktik və arktik iqlim qurşaqları aiddir. Təbii zonalarına nəzər salsa görərik ki, türk dünyası ölkələri və qurumlarının ərazisində səhra yarım səhralar, cod yarpaqlı həmişəyaşıl meşə və kolluqlar, enli yarpaqlı meşələr, qarışıq meşələr, eyni yarpaqlı meşələr, tundra meşə tundra və arktik səhralar müşahidə edə bilərik. Türk dünyasına aid olan müstəqil dövlətlər bu xəritədə daha qabarıq şəkildə görünür. Bura aid olan dövlətlərə Türkiyə, Azərbaycan, Qazaxıstan, Türkmənistan, Özbəkistan və Qırğızistan aiddir. Bu dövlətlərin daha dəqiq səciyyəsi isə bu cədvəldə daha yaxşı əks olunmuşdur. Bu cədvəldən istifadə etməklə siz mövzuda verilmiş praktik tapşırıqları daha asanlıqla icra edə bilərsiniz. İndi isə gəlin, dərslikdə verilmiş praktik tapşırıqlara bir-bir nəzər yetirək. Birinci tapşırığımızda müstəqil türk dövlətləri, dövlət subyekti olan respublikalar, muxtar rayonlar, bunların sahəsi haqqında tapşırıq verilmişdir. Eyni zamanda tapşırığın ikinci hissəsində dünya okeanına birbaşa çıxışı olan türk dövlət və qurumlarının müəyyən olunması sizə tapşırılır. Birinci tapşırığı siz cədvəllərə əsasən asanlıqla icra edə bilərsiniz. Dərslikdə bunun haqqında məlumat verilmişdir. Tapşırığın ikinci hissəsində isə mütləq dünyanın siyasi xəritəsindən istifadə etməklə coğrafi mövqeyi müəyyən etmək tələb olunur. Dünya okeanına birbaşa çıxışı olan türk dövləti yalnız Türkiyədir. Qalan dövlətlərdən Azərbaycan, Türkmənistan və Qazaxıstan dolayı yollarla dünya okeanına çıxış əldə edir. Qurumlardan isə biz bura Saxanı nümunə çəkə bilərik. İkinci tapşırığımızda isə verilmiş fiziki xəritəyə əsasən relief profilinin qurulması sizdən tələb olunur.
Burada sade formada relief profili qurulsa da, sizdən daha dəqiq relief profili tələb olunur. Bu relief profilinə verilmiş tapşırıq əsasən ondan ibarətdir ki, siz xəritədə verilmiş mütləq minimum və mütləq maksimum ərazilər arasında bir xətt çəkib, o xətt üzrə relief profilini təsvir etməlisiniz. Burada mütləq minimum ərazi mənfi 132 metr karekiyə çökəkliyi və mütləq maksimum, bu xəritəyə düşən mütləq maksimum ərazi isə Somon ipiki 7495 metr hündürlüyünə malikdir. Tapşırıq 3-də isə xəritə sxem üzərində müəyyən riyazi əməliyyatları həll etmək sizdən tələb olunur. Xəritə sxem isə səhifə 197-də əks olunmuşdur. Gəlin baxaq görək, bu tapşırıqlar nələrdən ibarətdir. Yaz gecə-gündüz bərabərliyi günündə Ankara şəhərində günəş şüalarının düşmə bucağı nə qədər olur? Bunu müəyyən etmək üçün siz Ankaranın yerləşdiyi coğrafi enliyi, yaz gecə-gündüz bərabərliyi günü günəş şüalarının zenitdə olduğu coğrafi enliyi müəyyən etməklə bu məsələni həll edə bilərsiniz. İkinci tapşırıqda isə Aşqabad şəhərində günəş şüalarının düşmə bucağı 73 dərəcə olarsa, Kazanda hansı bucaqda görünər? Bu tapşırığı həll etmək üçün isə sizə həm Aşqabad, həm də Kazan şəhərlərinin coğrafi enliyi və coğrafi uzunluğu lazımdır. Sizə kömək üçün deyə bilərəm ki, Kazan şəhərinin coğrafi koordinatları 56 dərəcə şimal enliyi, 49 dərəcə şərq uzunluğu, Aşqabad şəhərinin coğrafi koordinatları isə 38 dərəcə şimal enliyi, 58 dərəcə şərq uzunluğudur. 3, 4, 5 nömrəli tapşırıqlar da bu tipdə həll olunur. 6-cı tapşırıqda isə Bakı şəhərində qurşaq vaxtı ilə yerli vaxt arasında fərqin müəyyən olunması sizdən tələb olunur. Bunu tapmaq üçün isə Bakının yerləşdiyi coğrafi uzunluğu, eyni zamanda Bakının yerləşdiyi saat qurşağını siz müəyyən etməlisiniz. Bakının yerləşdiyi saat qurşağı 3-cü saat qurşağıdır. 3-cü saat qurşağının orta meridianı isə 45 dərəcə şərq uzunluğundan keçir. Bakı şəhərinin yerləşdiyi uzunluğu isə 50 dərəcə şərq uzunluğudur. Bunlar arasındakı fərqi müəyyən etdikdən sonra onlar arasında zaman fərqini tapmaq çox sadədir. Dördüncü tapşırıqda isə sizdən Türk dövlət və qurumlarının təbii şəraiti haqqında suallar təqdim olunur. Bu suallardan birincisi ondan ibarətdir ki, verilmiş coğrafi obyektlərin hansı Türk dövlət və qurumunun ərazisində yerləşdiyini müəyyən etməyinizdir. Belə ki, Sayan dağları, Kopet dağ, Verxoyansk dağları və s. hansı Türk dövlət və qurumlarının ərazisində yerləşir. Əvvəlki fiziki coğrafi biliklərinizdən və bu xəritədə görünən informasiyalardan istifadə etməklə siz bu tapşırığı asanlıqla müəyyən edə bilərsiniz. Bir nümunəni sizin üçün vermək istəyirəm. Məsələn, Sayan dağları hansı Türk dövlət və qurumlarının ərazisində yerləşir? Bildiyimiz kimi Sayan dağları təxminən burada yerləşir. Bu ərazidə yerləşən Türk dövlət qurumları isə Tıva, Xakasiya və Altay respublikalarıdır. Tapşırığın növbəti hissəsində Türk dövlət və qurumlarının yerləşdiyi iqlim qurşaqlarına uyğun olaraq cədvəli doldurmaq sizdən tələb olunur və siz subtropik, mülayim, subaktik və aktik iqlim qurşaqlarının ərazilərinə uyğun gələn dövlət və qurumları qeyd edəcəksiniz. Bunu isə xəritədən aydın şəkildə müəyyən etmək mümkündür. Növbəti tapşırıqda isə təbii zonaları verilmiş cədvəl əsasında doldurmağınız tələb olunur. Burada verilən təbii zonalara codyarpaqlı həmişə yaşıl meşə və kolluqlar, çöl və meşə çöllər, səhra və yarım səhralar, qarışıq meşələr, tayqa meşəlikləri, tundra və meşə tundra və aktik səhralar aiddir. Ölkələrin və qurumların sərhədlərinə baxaraq onların hansı təbii zonalar üzərində yerləşdiyini asanlıqla müəyyən edə bilərsiniz. 5-ci və 7-ci tapşırıqlarımız isə mətn üzərində işlə bağlıdır. 6-cı tapşırığımız isə iqtisadi göstəricilərin hesablanmasına planlaşdırılmışdır. Burada biz müstəqil Türk dövlətlərində 2016-cı ildə olan ümumdaxili məhsulun həcmini görürük. Burada əhalinin sayı və ümumdaxili məhsulun həcmi göstərilmişdir. Siz bunlar arasındakı nisbətə görə adam başına düşən ümumdaxili məhsulu və Türk dünyasına daxil olan müstəqil dövlətləri bir-biri ilə müqayisə edə bilərsiniz. Türk dünyası ölkələri içərisində kifayət qədər nüfuza malik olan ölkələrdən biri də ölkəmiz Azərbaycan Respublikasıdır. Azərbaycan Respublikasının iqtisadi-mədəni əlaqələrini isə gəlin diqqət yetirək. Ölkələrin iqtisadi-mədəni əlaqələri onların tarixi inkişafı ilə bağlıdır.
Azərbaycanın tarixi coğrafi inkişafı isə mürəkkəb bir dövr keçmişdir. 1918-ci ildə Azərbaycanda qurulan Cumhuriyyət 1920-ci ildə tənəzzülə uğruyur. Ondan sonra 70 il Azərbaycanda Rusiya hökmranlığı olur. 70 ildən sonra siyasi müstəqillik qazanan Azərbaycan bugün bir çox ölkələrlə iqtisadi-mədəni əlaqələrə malikdir. Azərbaycan Cənubi Qafqaz regionunda 5 dövlətlə quru sərhədlərinə malikdir. Azərbaycanın sərhədlərinə nəzər salsaq görərik ki, şimaldan Rusiya, şimal-qərbdən Gürcüstan, qərbdən Ermənistan, cənub-qərb hissədən Türkiyə, cənubdan İranla birbaşa quru sərhədlərinə malikdir. Eyni zamanda Xəzər dənizi vasitəsilə Türkmənistan və Qazaxıstanla da Azərbaycan həmsərhəddir. Bildiyimiz kimi Azərbaycan xalqı dünyanın bir çox ölkəsində məskunlaşmışdır. Azərbaycan o ölkələrdəndir ki, əhalisi xarici ölkələrdə ölkə daxilindən daha çoxdur. Belə ki, təxminən 30 milyon azərbaycanlı İran ərazisində yaşayır. Bundan başqa Türkiyədə 3 milyon, Rusiyada 2 milyondan çox azərbaycanlı yaşayır. Yalnız dediyim ölkələrdə yox, dünyanın bir çox ölkələrində azərbaycanlılar günü bu gündə yaşamaqdadır. Xarici ölkələrdə yaşayan azərbaycanlıların vahidliyini təmin etmək üçün müəyyən diaspor təşkilatları yaradılmışdır. Eyni zamanda 31 dekabr Dünya Azərbaycanlılarının həmrəliyi günü də qeyd olunur. Bildiyimiz kimi ölkəmiz müstəqil xarici siyasət yeridir. Azərbaycanın xarici siyasətinin əsas istiqamətləri ölkəmizin dünya ölkələri ilə iqtisadi münasibətlərinin, mədəni və sosial münasibətlərinin təmin olunması, Azərbaycanın xarici ölkələrlə diplomatik əlaqələrinin qurulması ilə bağlıdır. Yer kürəsinin müxtəlif ölkələri ilə Azərbaycan diplomatik əlaqələr qurur. Dünyanın bir çox ölkələrində yaradılmış səfirliklər və konsulluqlar Azərbaycanın xarici diplomatik əlaqələrini aydın şəkildə göstərir. Azərbaycan eyni zamanda bir çox ölkələrlə həm də iqtisadi əlaqələr qurur. İqtisadi əlaqələrin əsas başlıca istiqaməti yanacaq energetika sənayesi ilə bağlı olmuşdur. Azərbaycan həm neft, həm də qaz ixracına görə dünyada tanınır və bu da bizim iqtisadi əlaqələrimizdə mühüm rol oynayır. Ölkəmiz eyni zamanda bir çox beynəlxalq səviyyəli oyunların, eyni zamanda yarışların keçirildiyi bir məkandır. 2012-ci ildə Avroviziya mahnı müsabiqəsi, 2015-ci ildə 1-ci Avropa oyunları, eyni zamanda Formula 1 yarışları və İslam həmrəliyi oyunlarının Azərbaycanda keçirilməsi Azərbaycanın beynəlxalq nüfuzundan xəbər verir. Dəyərli 11-cilər, bu dərs sizinlə sonuncu dərsimiz idi. Sizə qarşıdan gələn imtahanlarda, eyni zamanda həyatda uğurlar arzu edirəm. Ümidvaram, müstəqil həyat sizin üçün daha gözəl olar. Diqqətinizə görə sağ olun.